gizlənirdilər ki, birdən həmin insanlar haqqında da o məlumat verər və NKVD maşınından xilas olmaq mümkün olmaz. Bu bizim tariximizdə əhsuslar olsun ki, belə tarixi hadisələrə daha çox rast gəlirik və bu insan özü Sovet cəmiyyətini formalaşdıran insan olmasına baxmayaraq, özü də həmin cəmiyyətin qurbanlarından birinə çevrildi. ...1932-ci ildə Abbas Mirzə öz truppası ilə Gəncədə olarkən İran konsulu tamaşaya gəlir və çox bəyənir. Tamaşadan sonra o Abbas Mirzəyə Şərifzadə ilə görüşür, söhbət edir və onu öz evlərinə qonaq çağırır. Bu qonaqlıq, bu ilişki sonradan Abbas Mirzə üçün böyük bir fəlakətə çevriləcək və ona əsas ittihamlardan birini, məhz casusluğu bu görüş nəticəsində verəcəklər. Əfsuslar, amma işgəncələr zamanı Abbas Mirzə bu işgəncələrə dözməyərək həqiqətən İranın xeyrinə casusluq etdiyini boynuna alır. Haydım alıram ki, Hamilet, Otella, Macbeth rollarını Şeyh oynarken... Şeyh Sənan, İblis. Şeyh Sənan, İblis rollarını oynarken Həqs İnqilabı Təşkilatın göstərişlərini həyata keçirmişəm. Sür. Mirzağa Əliyev küçəsi 115. Azərbaycan teatrının görkəmli xadimi Abbas Mirzə Şərifzadə burada yaşamışdır və altında tarix var. Biz bu tarixə hələ qayıdacağıq, amma 1903-cü ildə Abbas Mirzənin ailəsi Bakıya köçərkən böyük ehtimalla 7 il başqa bir yerdə yaşamışlar. Bu binanın üzərində 1910-cu il ştampı var. Belə çıxır ki, 1910-cu ildə Qulam Mirzə Şərifzadənin adının ilk hərfləri binanın giriş qapısının üzərində həkk olunub. Üç mərtəbəli bu mülkdə uzun müddət Abbas Mirzə Şərifzadə yaşamışdır. Xatirələrdə söylənilir ki, dram teatrında yaxşı tamaşadan, uğurlu tamaşadan çıxandan sonra insanlar bilirdilər ki, o hökmən evə gələcək və uzaqdan kəsmə şikəstəni oxuyaraq gələrdi. Abbas Mirzənin gözəl səsi vardı və insanlar axşam eyvana toplaşar, küçəyə çıxardılar. Onun kəsmə şikəstəsini eşitmək üçün. Abbas Mirzənin teatrdan çıxma məsələsi ümumiyyətlə çox qeyri-adi idi. Deyirdilər ki, bəzi məqamlarda insanlar onu çiyinlərində teatrdan düz yaşadığı evə qədər gətirərdilər. Ümumxalq məhəbbəti vardı Abbas Mirzəyə qarşı. Bu mülkdə o uzun müddət yaşayıb və bu mülkdən də onu aparıblar. 1937-ci ildə deyilənə görə sonuncu tamaşası olan Macbeth tamaşasında əsas baş roldan çıxdıqdan sonra küçədə nərd oynayan insanlara yaxınlaşır, onlarla əyləşir, nərd oynayır və kənarda iki nəfərin onu diqqətlə güddüyünü görür
əhvalı pozulur. Elə onu nərd taxtasının arxasından durduqdan bir qədər sonra aparırlar. Bu yol gedər gəlməz aparırdı. Abbas Mirzənin həyatı beləcə sona yetəcək. Uf, məndən nə istiyorsun? Get. Məndə can qalmamış. Bir insaf et. Amma bir amilə diqqət etirək. 1893-1944 Sovet quruluşu yalan yazıb. Yalan idi. Yalan üzərində qurulmuş bir dövlət və cəmiyyət idi. 44-cü ildə artıq yox idi. 38-ci ildə güllələnmişdi. Onun güllələnmə yeri və harada dəfn olunması barədə heç bir məlumat yoxdur. 44-cü ildə o yaşaya bilməzdi. Və maraqlıdır ki, 50-ci illərə qədər Abbas Mirzənin hələ də sağ olduğuna inanırdılar. Fəqət 50-ci illərdən sonra məlum oldu ki, Sovet maşını onu əzib, məhv edib. Bu binada onun həyatının çox qəribə dövrləri var. Günlərin bir günü Abbas Mirzə həyat yoldaşı ilə evdə olmayanda evə oğru girir. Evi ələk-vələk eləyəndə divarda portretinə rast gəlirlər. Oğrular başa düşürlər ki, bu Abbas Mirzə Şərifzadənin evidir. Heç nə götürmürlər və kağızda yazıb üzr istəyirlər. O boyda Abbas Mirzənin qol qabrığasını gözlərim qarşısında sındırdılar. Abbas Mirzə bu binada 27 il yaşadı və nakam getdi. Ruhu narahatdı. Bu məhəllələr bir qədər sonra siması tamamilə dəyişəcək. Abadlıq olacaq, biz buna əminik. Amma bir vətəndaş olaraq istərdik. Bu bizim arzumuzdur. Belə tarixi mülklər və gözəl binalar nəzərə alınsın. Biz istərdik ki, yeniləşmiş Sovetski məhəlləsinə gələk və burada Abbas Mirzənin yaşadığı və bərpa olunmuş evini yenidən sizə göstərək. Hələlik isə Şərifzadələr haqqında söhbətimizi yekunlaşdırırıq. Bu, şəcərələr mövzusunda bizim ilk buraxılışımız idi. Sirdaşın şəcərələr mövzusunda növbəti buraxılışlarını gözləyin. Biz hökmən onlar haqqında sizə danışacağıq. Hələlik isə Abbas Mirzənin, xanımının, evladının ruhu şad olsun bu arzu ilə. Görüşmək ümidi ilə.